Oktyabrın 12-si saat 12:30-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri, Basarkeçen rayonunun Günəşli Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərindən Daşkəsən rayonunun Təzəkənd Yaşayış Məntəqəsi istiqamətində infrastrukturun bərpası məqsədilə tikinti quruculuq işləri aparan mühəndis texnikamıza müxtəlif çaplı atıcı silahlardan atəş açıb. Yeniyabas.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun qeyd olunan istiqamətdə yerləşən bölmələri tərəfindən cavab tədbirləri görülüb. Sentyabr 27-sində Ağ Evdə Ermənistan Təhlükəsizlik Şurasının rəhbəri Armen Qriqoryanın və Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyevin görüşündə müzakirə olunan sənədin məxfiliyi pozulub. Bildirir ki, Ermənistan mətbuatının yazdıqlarına əsasən, ABŞ tərəfinin mövqeyini nümayiş etdirən bu sənədin surəti Siloviki Telegram kanalının əlinə keçib. Sənəddə qeyd olunur ki, Qarabağın tam ərazisi Azərbaycan kimi qəbul olunur. Qarabağ erməniləri öz hüquqlarını yalnız Bakının xüsusi nümayəndəsi ilə müzakirə edə bilərlər. Zəngəzur dəhlizi məsələsi isə Rusiyanın kurasiyası altında həll olunacaq. Qeyd edək ki, məhz bu sənəd oktyabrın 6-sında Praqada Paşinyan, Əliyev və Erdoğan arasında danışıqların əsas mövzusu olub. Erməni mətbuatı qeyd edir.